Fevralın 29-unda Mərkəzi Aran Regional Təhsil İdarəsinin əməkdaşları tərəfindən Kürdəmir rayonu Yenikənd kənd Əhmədov adına tam orta məktəbində bir neçə istiqamət üzrə yoxlama aparılmış və yoxlama zamanı məktəbin idarə olunması, şagirdlərin 10-cu sinifə qəbulu, dərslərin əvəz olunması, dərs bölgüsü, dərnəklərin təşkili və keçirilməsi, həmçinin sağlamlıq imkanları məhdud uşaqlar üçün xüsusi təhsilin təşkili ilə bağlı nöqsan və çatışmazlıqlar aşkar olunub. Bu barədə RTV-yə Mərkəzi Aran Regional Təhsil İdarəsindən məlumat verilib. Bildirilib ki, yoxlamanın nəticəsinə əsasən məktəbin direktoru Elza Abdullayeva 7 mart 2024-cü il tarixindən məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin direktoru Eşki Bağrovun müvafiq əmrinə əsasən tutduğu vəzifədən azad olunub. Xatırladaq ki, Mərkəzi Aran Regional Təhsil İdarəsi təhsil müəssisələrində hüquq pozmaların və buna şərait yaradan halların baş verməsini pisləyir. Bunun qarşısının alınması, aradan qaldırılması və gələcəkdə bu kimi halların baş verməməsi ilə bağlı idarə tərəfindən təhsil müəssisələrində monitoring və yoxlamalar aparılır.